Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. 6 plus 1, bu nədir? Bu Azərbaycan hakimiyyətinin hal-hazırda 6 nəfər və bir qadın olmaqla həbs elətdirmək istədiyi insanlardır. Və həmən insanların siyasi gəlib çıxıb mənə və aldığımız etibarlı mənbə verib bu informasiyanı. İndi həmən insanların adlarını sadalayacağım sizə. Xahiş edirəm ki, canlı yayımı paylaşın və daha çox izlənilsin bu video və insanlarımız xəbərdar olsunlar Əliyevlərin çirkin əməllərindən. Birinci, Rüfət Səfərov. İkinci, Rövşən Hacıyev, Azadlıq qazetinin redaktoru. Üçüncü, Zəlimxan Məmmədli, HƏP Ali Məclisinin sədri. Dördüncü, Əziz Orucov, Kanal 13-ün rəhbəri. Beşinci, Əli Kərimli, AKÇP-nin sədri. Altıncı, Yadigar Sadıqlı, Müsavat Partiyası. 6 plus 1, yəni bir qadındır. Bu bir qadın Xədicə İsmayıllı, araşdırmacı, jurnalist. Bəli, İlham Əliyev bunları həbs eləmək istəyir. Çünki çəkinir bunlardan. Ona görə də əziz Azərbaycanlılar, ehtiyatlı olun. Ehtiyatlı olun ki, bu insanlar şərrənməsin, bu insanlar həbs olunmasın. Hamımız bir yerdə olmalıyıq. Biz birlikdə güclüyük. İlham Əliyev isə bizim birliyimizdən qorxur.